innama'l mu'minunellezina izadukirallahu wajalat qulubuhum Sual elə ki həddi buluğ ərəfəsində olan oğlan və qız uşaqları üçün nə əsiyat edərdiz? Yəni belə bir dövr deyil. Hətta əlav dilində də yəni mürahəqa dövrü kimi gətirənlər var. Əm bəzən qeyri-adi hərəkətlər yəni olun etdikləri zaman deyirlər ki, yəni bu keçid dövrünə yəni aid olan məsələdir. Amma belə bu dərəcədə geniş ə, şəkildə bunu götürmək də düzgün deyil və ona görə bu ə, keçid dövrünü əgər ə, ibadətlə yaxşı keçirsənsə Quran oxumaq və həmçinin, yəni vaxtını faydalı, dəyərlə keçirməklə məşğul olarsa, inşallah onların gətirdiyi keçid dövründə üzvər hallar, yəni inşallah ki, belə bir uşaqlara üz verməyəcəkdir. Çox vaq, yəni bu hallar, yəni boşluqdan, yəni irəli gəlir. Fəsadin çoxu çoxu elə boşluqdan, yəni insanın heç bir iş görmədən, oxunmadan, boş qalmasından irəli gəlir. Yəni ümumi tək uşaqlar yox, bunu ümumi olaraq götürə bilərik, hətta böyüklərin özlərini belə. Yəni çünki nəfs elə deyir ki, nəfs məşğuldur. Nəfs daima məşğuldur. Yəni insan ə, nəfsini tələb olunan bir işlərlə məşğul etməsə, haram olunan, qadağan olunan işlərlə məşğul edəcəkdir. Necik Şafi Rəhiməllah deyirdi ki, "Nəfsukə in lem teşğalha hə bi ta'ati şəğalətka bil mə'sı." Yəni sən nəfsini, yəni itaatlə məşğul etməsən, ə, nəfsin səni günahla, yəni asiliklə, yəni məşğul edəcəkdir. Və ona görə də yəni insan vaxtını ə, buyurulan əməlləri yerinə yetirməyə ə, yönəldərsə, insanın vaxtına bərəkət verilir və sonra hələ müvəffəq olmasına Salam olur. Yox, əgər insan vaxtını, yəni faydasız e, bir əmələ yönəldərsə və onda görürsən ki bir-birinin ardınca keçir, yəni insan vaxtını necə hədəl edir, e, həm zay olur insan və üstəlik bir xeyir əldə etmir. Qiyamət günü çox, e, yəni heyifsləndiyi ə, e, yəni faydasız o keçirdiyi vaxtlarına görə olacaqdır. Ona görə e, yəni bir dövrdə uşaqların məşğul olması, onların məşğul etmək, e, vaxtların dolması, yəni proqram e, təyin edərək proqramla filan vaxtda filan əməl, ondan sonra filan əməl, bu cür vaxt dol olursa inşallah ki başqa faydasız və yaxud da günah olan işlərə yönəlməsinə Yəni vaxt tapılmaz. Beləliklə, yəni o dövrü daha xeyirli və bərəkətli keçirən onlarlar inşallah.